Qoç. Xarakterlərin və temperamentlərin oxşarlığı sayəsində qoç və əjdahanın razılığa gəlməsi daha asan olacaq. Bu həftə bu bürc əsas oyunçuya çevriləcək, qoç şanslılar arasında olacaq. Həftənin sonu ən uğurlu dönəm olacaq. Əsas məqsədlərinə çatmaq üçün qoç riskə getməli olacaq, risk etməyən şampan içməz. Əziz qoçlar, bu həftə işgüzar əlaqələr, səyahət və təhsil planlarını nəzərdən keçirəcəksiniz. Həftənin əvvəlində fikirlərinizi sərbəst ifadə etmək və ideyalarınızı həyata keçirmək üçün konkret addımlar atmaq istəyəcəksiniz. Məqsədlərinizə çatmaq üçün çox çalışmalı olacaqsınız. Bu həftə işləriniz asan olmayacaq. Hətta ən sadə şeylər də gözlədiyinizdən daha çox vaxt və səy tələb edəcək. Önümüzdəki iki həftə boyunca özünüzü qəhrəman kimi görməyə başlayarsınız, daha davamlı bir şəkildə çalışmağınız lazım ola bilər, fəqət özəl ilgilərinizdən imtina etmək məcburiyyətində olmadığınızı bilməlisiniz. Çünki müvəffəqiyyət üçün ilk öncə zövq almaq lazımdır, amma siz israrlısınız və maniyələrdən geri çəkilmək fikrində deyilsiniz. Maniyələr sizin qarşısınızda ram olur, yoxa çıxır, həftənin ortası hamını maraqlandıracaq bir çox gözəl ideyalar gətirəcək. Bir çox insan planlarınızı həyata keçirməkdə sizə kömək etməyə hazır olacaq. Bütün söhbətlərdə razılaşa biləcəyiniz insanları seçin. Çünki birlikdə çox vaxt keçirəcəksiniz, ətrafınızdakıları heyran edəcək uğur qazanacaqsınız. Ancaq həftənin əvvəlində meydana gələcək Neptun-Merkuri bucağı bəzi fikirlərinizdə yanıldığınızı göstərə bilər. Maddi imkanlarınızı artırmaq üçün yaxşı fürsətlərlə qarşılaşacaqsınız. Bu həftə həyatınızdakı inkişafın müsbət tərəflərinə diqqət yetirməlisiniz. Faydalı görüşlər nəticəsində biznes şəriki olmaq və ya gəlirli işə girmək şansı olacaq. Tənha qadınları romantika gözləyir. Bu, gözlənilmədən işgüzar görüşlər nəticəsində olacaq. Buğa. Hörmətli buğa, bu həftə sizi daha çox vergilər, ödənişlər, birgə gəlir və xərclər narahat edəcək. Həftənin əvvəlində gözlədiyiniz ödənişlər gecikə bilər. Dövlət vəzifələrində çalışan buğalar üçün karyeralarında irəliləyiş kimi təsirlər var. Bu həftə həqiqətən istədiyiniz təlimə başlaya bilərsiniz. Yeni tanışlıq və görüşlər üçün əla həftədir. İnsanlarla yaxşı yola gedir, onların ürəyində olanları tez başa düşürsünüz. Önümüzdəki iki həftə boyunca bəlli hədəflərə yönələ bilərsiniz, fəqət bunun üçün çox bədəl ödəməni lazımdır. Bu sizin enerjinizi salmasın, tam əksinə, daha planlı hərəkət etmənizdə yarar var. Səyahətlər, əcnəbilərlə münasibətlər, hüquq, xalqla münasibətlər, informasiya, təhsil başlıqlı mövzular ön planda olacaq, əməkdaşlıq təklifləri ala bilərsiniz. Bəzi buğalar onları maraqlandıran işləri həyata keçirməyə başlayacaqlar. Ətrafınızda sizə kömək edə biləcək insanlar olacaq. Tezliklə ilk uğurlarınıza nail olacaqsınız, həmişəkindən daha çox işiniz olacaq. Yorğunluqdan şikayət edə bilməyəcəksiniz. O qədər enerjiniz var ki, heç nə mümkünsüz görünmür. Başqalarının edə bilmədiklərini mütləq edə biləcəyiniz bir gündür. Əvvəllər planlaşdırdığınız səyahətə çıxmaq, yeni yerlər görmək və yeni məlumatlar əldə etmək üçün hərəkətə keçəcəksiniz. 3 illik sınaqlardan sonra buğa əlverişli həyat dövrünə qədəm qoyur. Maddi durumunuz güclənəcək. Karyeranızda yüksəliş gözlənilir, gündəlik həyatda firavanlıq və rahatlıq olacaq. Həftənin ikinci yarısı işlərinizi başa çatdırmaq, gəlirli investisiyalar və böyük alışlar üçün əlverişlidir. Bir çox buğala ailə həyatı qurmaq fikrinə gələcəklər. Uşaq arzusunda olanlar şad xəbər ala bilərlər. Əkizlər. Əziz əkizlər, bu həftə həyat yoldaşınız və tərəfdaşlarınızla bağlı məsələlər sizi daha çox maraqlandıracaq. Həyat yoldaşınız və ya ortaqlıq biznesinizlə bağlı qazanclarınızda təəccüblü inkişaflar ola bilər. Qazancınızı artırmaq üçün biznesinizlə bağlı investisiya planları hazırlayacaq və yeni təşəbbüslər edəcəksiniz. Gözəl, parlaq və maraqlı hadisələrlə dolu bir həftədir. Bu, sizə ən əlçatmaz planlarınızı həyata keçirmək şansı verəcək. Aliment, təqaüd, sponsorluq, miras, təzminat, sığorta, vergi, alacaq verəcək kimi ortaq qaynaq istifadəsi lazım olan mövzularda dəyişmələr gözlənilir. Həyatınızda yeni bir səhifə açıla bilər. Yaradıcı zəkanızdan istifadə edərək fərq yaradan işlərə imza ata bilərsiniz. Əlverişli anı qaçırmamaq üçün tez və qətiyyətlə hərəkət etməlisiniz. Siz öz həvəsinizlə başqalarına sirayət edə biləcəksiniz. Bu həftə bir çox insan sizə kömək etmək istəyəcək.
Dostlarla ünsiyyətdə olmaq sizi xoşbəxt edir. Çoxlu maraqlı söhbətlər və maraqlı hadisələr olacaq. Səyahət, istirahət və hobbi ilə bağlı yeni planlar yaranacaq. Böyük alış-veriş edə bilərsiniz, ancaq bu həftə bütün bunları edərkən kiçik gərginliklər yaşaya bilərsiniz. Əkizlər, kariyerə yüksəlişinə hazır olmalısınız. 2023-cü ildə çəkdiyiniz əziyyət boşa getmədi. Bürcün kişi nümayəndələrini ya evlilik, ya da boşanma gözləyə bilər. Münasibətlərinizə diqqət yetirməlisiniz. Problemlər varsa, tezliklə həll etməlisiniz. Müdirdən maaş artımını çəkinmədən istəyin. Siz yox cavabı almayacaqsınız, çünki dəyərli işçisiniz. Xaricdən maraqlı təklif ala bilərsiniz. Köhnə əlaqələr və dostluqlar sizə fayda verəcək. Xərçəng. Əziz Xərçəng bürcü həftənin əvvəlində gündəlik həyatınızla bağlı tənzimləmələr edəcək və sağlamlığınızla bağlı məsələlərlə məşğul olacaqsınız. İşinizlə bağlı tamamlamalı olduğunuz layihələrə diqqət yetirə bilərsiniz. Mübahisələrdən qaçmaq asan olmayacaq. Bu mübahisələrin səbəbi çox zaman anlaşılmazdır. Siz danışıb, izah etməyə çalışsanız da sizi başa düşməyəcəklər. Odur ki, danışıb, izahatlara vaxt itirməyin, heç bir zaman sizə dəstək olmayacağını düşündüyünüz insanlar belə tərəfinizi tutacaqlar. Yeni müttəfiqlər sizinlə dost olmaq istəyirlər. Həftə maraqlı tapşırıqlar üçün əlverişlidir. Siz onların öhdəsindən yaxşı gələcək, hətta kiçik səhvlərə yol verməyəcəksiniz, həm iş ortaqlığı, həm də ailə münasibətləri gündəminizdə olacaq. Problemləri həll etməkdə qərarlı olmalı və emosiyalarınıza boyun əyməməlisiniz. Üzərinizdəki yük və məsuliyyət sizi yaxşıdan yaxşıya bunalda bilər. Önümüzdəki iki həftə boyunca verdiyiniz sözləri, etdiyiniz anlaşmaları, iş birliyinizi və münasibətlərinizi təkrar ələ almalısınız. Özünüzə bir komfort sahəsi yaratmaq istəyə bilərsiniz. O dəqiqə hər şeyə bəli demək məcburiyyətində deyilsiniz. Yeni girişmələr edərkən sadəcə öz baxış açınızı fikirləşməməlisiniz. Ailə daxili gəlir məsələləri yenə bu həftənin mövzuları ilə bağlı olacaq. Həftə sonu məşq və səyahətlə bağlı bəzi məhdudiyyətlər və maneələrlə qarşılaşa bilərsiniz. Fikirlərinizi ifadə etməkdə və hisslərinizi anlamaqda problemlər ola bilər. Həftənin əvvəlində xərçəngləri iş və maliyyə sahəsində dəyişikliklər gözləyəcək. Bu vəzifə, iş yeri və ya maaş dəyişikliyi ola bilər. Evli olanlar dediklərinə diqqət yetirməlidirlər. Artıq bir söz davaya səbəb olacaq. Ümumiyyətlə, soyuqluq yaranmasın deyə ikinci yarınıza daha çox diqqət yetirməlisiniz. Ətrafınızda sizə paxıllıq edən çox adam var, həftə sonu dedikodulardan canınızı qurtara bilməyəcəksiniz. Şir. Əziz Şir bürcü bu həftə insanlar tərəfindən daha çox diqqət çəkəcək və emosional münasibətlərinizdə özünüzü xoşbəxt hiss etdirəcək inkişaflar yaşayacaqsınız. Kariyeranızla bağlı yeni öhdəliklər götürmək sizin üçün faydalı olacaq. Bu həftə gələcək iş imkanları 5 aylıq dövr ərzində kariyeranızda yaxşı inkişaflara səbəb olacaq. Həftə xoş hadisələr və xoş xəbərlərlə başlayacaq. Əhvalınızı yüksəldəcək görüşlər, dərhal razılaşmaq istəyəcəyiniz təkliflər alacaqsınız. Bəzi şirlər daha əvvəl buraxdıqları səhvləri düzəltmək şansı əldə edəcək, bundan mütləq yararlanacaqlar, həftənin ikinci yarısı daha sakit keçəcək. Uzun müddətdir ki, vaxt ayırdığınız işə qayıtmaq fürsəti yaranacaq. Şirlər özlərinə yeni bir yol çəkməyə başlaya bilər, önümüzdəki iki həftə boyunca kariyerinizi və sağlığınızı ilgiləndirən mövzularla məşğul ola bilərsiniz, sağlıq kontrollarınıza laqeyd olmamalısınız. İş zamanlarında özünüzə yeni sistemlər yarada bilərsiniz, bu dəfə əlavə nəticələr əldə edəcək, özünüzdən tam razı qalacaqsınız. Sizə ruhən yaxın olan və maraqlarınızı bölüşən dostlar və digər insanlarla görüşlər yaxşı keçəcək. Bu həftə səhhətinizlə bağlı xoş xəbərlər alacaqsınız. Həftənin sonuna yaxın partnyorunuzla gələcəyinizlə bağlı planlar qurub alış-veriş edə bilərsiniz. Bu həftə toksik münasibətlərə son qoyun. Yanınızda olan insanın sizin ikinci yarınız olduğundan əminsiniz. Sevgi axtarışında olanlar, gözlərinizi geniş açın, yanınızda sizə aşiq olan biri var, xoşbəxtlik yaxında olduğu halda siz onu uzaqlarda axtarırsınız. Tanışlıq saytlarında oturanlar, diqqətli olun, sizi çox pis tələyə salacaqlar. Dostlarınız sizə maraqlı sürpriz hazırlayıblar, çamadanlarınızı yığın. Qız. Əziz qız bürcü, həftəyə ev və ailə münasibətləri ilə başlayacaqsınız. Həyat yoldaşınız və tərəfdaşlarınızla maliyyə məsələləri ilə bağlı müzakirələr apara bilərsiniz.
Aile dahilinde intellektual münaqişeler yaranabilir, hafta asan keçmeyecek. Dikkat tələb edən çox iş var. Amma hələ ki birinci nədən başlayacağınızı bilmirsiniz. Düzdür, bu çox vaxt aparsa da bir müddət sonra bunu da müəyyən edə biləcəksiniz. Tələsməyin. Mürəkkəb işlər sizin gücünüzü, bacarığınızı artırır. Hansı məqama diqqət yetməli olduğunu yaxşı bilirsən, bu iki həftəlik dönəm əməyinizin qarşılığını alacağınız dönəm olacaq. Bu sizin motivasiyanızı da artıra bilər, daha realist və yaxşı nəticələr verə bilən işlərə yönələcəksiniz. Lakin yaxşı analiz etmək lazımdır, artıq iş yükü çətin gələ bilər. Bir çox qızlar çoxdan qazandıqları təcrübə və biliklərdən bəhrələnəcəklər, həftə sonu vacib söhbətlər üçün münasibdir. Hətta başqasının fikri ilə maraqlanmayan insanlar belə sizi dinləyəcəklər. Subay olan qız bürcləri üçün eşq həyatında yeni inkişaflar ola bilər. Uzun müddətli əlaqələri olan qızlar azad olmaq istəyə bilərlər. Qız üçün bu həftə çətin keçəcək. Çox güman ki, işdə yeni tapşırıqlar alacaqsınız və məsuliyyət hissi sizə rahatlıq verməyəcək. Lakin unutmayın ki, siz çox ağıllısınız, kreativsiniz və sizin üçün həll olunmayan iş yoxdur. Şəxsi həyatınızda xoş hadisələr baş verəcək, subayları maraqlı tanışlıq gözləyir, ailələrin münasibətləri isə daha da istiləşəcək. Bazar günü gözləmədiyiniz hadisələr baş verəcək, şoka düşmək ehtimalı çoxdur. Tərəzi. Əziz tərəzilər, həftəyə münasibətlərinizlə bağlı ünsiyyət problemləri və anlaşılmazlıqlarla başlayırsınız. Həftənin ilk günləri kommersiya razılaşmaları üçün uyğun deyil, sizə zərər verəcək gözdən qaçan təsirlər ola bilər. Trafikdə diqqətli olmalısınız. Gözəl, maraqlı və asan bir həftədir. Son zamanlar həm sizi, həm də yaxınlarınızı narahat edən problem uğurla həll olunacaq. Bir çox tərəzilərdə gələcəyə inam yaranacaq. Buna ehtiyacınız var, iş planlarını müzakirə etmək faydalı olacaq. Belə müzakirələr, söhbətlər zamanı böyük ideyalar yaranacaq, insanlarla yaxşı yola gedir və çoxları ilə asanlıqla münasibət qura bilirsiniz. Bu, tez-tez biznesdə kömək edir, özünüzü zehni yorğun hiss edə bilərsiniz. İki həftə boyunca bəlli mövzularda qeyri-adi fikirləri həyata keçirə bilərsiniz, fəqət yekunlaşdırıb-yekunlaşdırmamaq sizin əlinizdədir, özəlliklə evinizi və ailənizi ilgiləndirən mövzularda fərqli gündəmlər mövzu ola bilər. Siz məişət əşyalarınızı təşkil edəcək və onların saxlanması ilə məşğul olacaqsınız. Həftə sonu ümumi sağlamlığınızın qeydinə qalacaqsınız. Bu həftə məşğul olduğunuz işlərin bir qismi həftə sonuna təxirə salına və həftə sonunu işləməklə keçirə bilərsiniz. Bu həftə heç kimin sözünə və məsləhətinə qulaq asmayın. Özünüz bildiyiniz kimi hərəkət edin. Bütün həftə boyunca çoxları sizə ağıl verməyə çalışacaqlar, lakin siz ən yaxşısını özünüz bilirsiniz. Həftə sonu yığılıb qalmış maliyyə problemlərini həll etməli olacaqsınız və bir yaxın insan sizə kömək edəcək. Subaylar, qonaq gedəndə ətrafa baxın, bəlkə sizin ikinci yarınız orada olacaq. Əqrəb. Əziz əqrəblər, həftəyə qazanclarınız, maliyyə gəlirləri və sərmayələrinizin qayğısına qalaraq başlayacaqsınız. Bu həftə alqı-satqıda itkilərlə üzləşə bilərsiniz, ona görə də ehtiyatlı olmaq daha yaxşı olardı. Bank müqavilələri, səhmlər və əs imzalayarkən şərtləri daha diqqətlə araşdırmalısınız, tələsin. Çünki günün ilk yarısı xüsusilə uğurlu olacaq. Mürəkkəb məsələlərin həlli üçün uyğun həftədir. Ən yaxşı şəkildə necə hərəkət edəcəyinizi başa düşəcək və hətta kiçik səhvlərə belə yol verməyəcəksiniz. İşgüzar münasibətlərdə dəyişikliklər gözlənilir. Əvvəllər çətin anlaşan insanlar daha mehriban və ünsiyyət qurmağa hazır olacaqlar. Həftənin ikinci yarısı məhsuldar olmasa da sevindirici olacaq. Önümüzdəki iki həftə özünüzü daha net və şəffaf ifadə etməyə başlayacaqsınız. Fəqət dialoqlarınızda daha diqqətli olmağınız lazımdır. Dedikləriniz yanlış yerlərə çəkilə bilər. Kiçik-kiçik gəzintilər, yaxın çevrə münasibətləri, satış və informasiya başlıqlı mövzularda yeni inkişaflar ola bilər. Uzun müddət xatırlayacağınız romantik sürprizlər və görüşlər gözlənilir. Bu günlərdə yaxın ətrafınızı, qohumlarınızı, bacı-qardaşlarınızı daha tez-tez görüb ziyarət edəcəksiniz. Yeni ay yeni təhsilə başlamaqda və dil öyrənməkdə sizə dəstək olur. Qarşınıza çıxan fürsətlərdən yararlanmalısınız. Həftənin gözlədiyiniz kimi keçəcəyi ehtimalı azdır. Qəfildən planlaşdırılmamış işlər çıxacaq.
Yerine yetirebileceğinize küçük şüpheniz bile varsa üzerinize hiçbir ciddi öhdəlik götürmemeye çalışın. Həftənin əvvəli maliyyə məsələlərinin həlli eləcə də alış-veriş etmək üçün münasib vaxtdır. Həftə sonu daha uğurlu olacaq, daha çox imkanlar açacaq, maaş artımı və ya pul qazanmaq imkanınız ola bilər. Oxatan. Əziz Oxatan, həftəyə imic dəyişikliyi, pəhrizə başlamaq kimi fikirlərlə başlayacaqsınız. Evdə və ailə daxilində emosional gərginlik yarana bilər. Ailə daxilində sağlamlıq problemləri sizi maraqlandıra bilər. Bu həftə həmişəkindən daha çox fikir ayrılığı ilə qarşılaşa bilərsiniz. Çox zaman bu fikir ayrılığını özünüz tətikləyir, insanları təhrik edirsiniz. Xırda şeylərə görə həyəcanlanır, bəzən başqalarının reaksiyasını düşünmədən çox sərt danışırsınız, ancaq çox işiniz olduğu üçün uzun müddət mübahisə etməyə vaxtınız yoxdur, çünki işiniz çoxdur. Tamamilə yeni iş problemləri yarana bilər. Siz onları həll etməklə çox şey öyrənəcəksiniz, müsbət tendensiyaların təsiri zaman keçdikcə artıracaq. Bəzi şeylər istədiyiniz kimi getməsə də sonunda gözəl inkişaflar olacaq. Bu iki həftəlik müddətdə əhvalınız artır, özünüzə yeni fürsətlər, əlavə qazanc qapıları tapa bilərsiniz, lakin çox böyük gözləntilər içinə girməyin. Hələ də gəlib gedən dəngənizi tam oturmamısınız, maliyyə bolluğu və firavanlıq yaşayacağınız və işinizin yaxşılaşacağı bir dövr başlayır. Həyatınızda maliyyə məsələləri ilə bağlı yeni öhdəliklər götürə bilərsiniz. Həftə sonu yaxınlaşdıqca yaxın ətrafınız və ailənizlə daha tez-tez görüşəcək və hisslərinizi və emosiyalarınızı açmaq istəyəcəksiniz. Həftə sonu özünüzü yaşayış yerlərinizdə sıxışmış hiss edə bilərsiniz, ancaq dəniz və ya göl kənarında vaxt keçirmək özünüzü yaxşı hiss edəcək, işdə problemlər ola bilər, lakin ümumilikdə həftə yaxşı keçəcək. Qərar verməkdə tələsməmək tövsiyə olunur. Həftə gözləmədiyiniz xəbərlə davam edəcək, çoxdandır çözə bilmədiyiniz məsələ həllini tapacaq. Çöldə kiminsə quyruğunu tapdalamamağa çalışın, yoxsa dava qaçılmaz olacaq. Həftənin cümə və şənbə günləri ulduzlar sizə xoş sürprizlər hazırlayır. Oğlaq. Əziz oğlaq, siz öz duyğularınızla düşüncələriniz arasında mübarizəyə başlayırsınız. Hisslərinizi ifadə etməkdə çətinlik çəkə və səhv başa düşülməkdən qorxa bilərsiniz. Fikirlərinizi və hisslərinizi bölüşməkdə israr edirsinizsə, səhv başa düşülə bilərsiniz və ya özünüzü tam izah edə bilməyəcəksiniz. Təbii ki, bu dövr uzun sürməyəcək, bu həftə oğlaqlar üçün çox şanslı təsirləri var, uzun müddətdir üzərində işlədiyiniz məsələlərdə nəticə əldə etmək üçün gözəl yeni ay baş verir. Görüləsi çox işiniz var. Bu işlər çox zaman gözlənilmədən ortaya çıxırlar. Diqqəti bir məsələyə cəmləmək çətin olacaq. Bu sizi çox qıcıqlandırır. Bir müddətdən sonra necə prioritet verməli olduğunuzu başa düşəcəksiniz. Nəyə diqqət yetirməli olduğunuzu və nəyi təxirə salacağınızı tezliklə müəyyən edə biləcəksiniz. Köhnə dostların verdiyi məsləhətləri dinləməyə dəyər, həftənin ikinci yarısından sonra dəyər verdiyiniz insanlarla ünsiyyət üçün zaman olacaq, əslində başınıza gələn hadisələr möcüzə deyil, sizin yaratdığınız reallıqlar olacaq. Münasibətləriniz də sağalacaq, kariyerə və qazanc baxımından ən uğurlu dövrləri yaşayacaqsınız. Bu iki həftəlik dönəmdə yeni çalışmalar və yeni planlar üzərinə gedə bilərsiniz. Oğlaq bürcündə meydana gələcək yeni ay həyəcanınızı qatlayır və sizə güc verir. Lakin özünüzü və istəklərinizi geri plana atmayın. Xarici görünüşünüzə daha çox önəm verməlisiniz. Xərclərinizə və investisiyalarınıza diqqətli olun və həftə sonu pessimist olmayın. Yaxşı gedən işlərdən həzz alın. Həftəni macəra ilə açacaqsınız. Hər şey isə taksidə başlayacaq. Ola bilsin ki, kiçik bir tanışlıq böyük sevgiyə çevriləcək. Ehtimal var ki, həmcinsinizlə dava edəsiniz, lakin düşmənçiliklə başlayan münasibət sonda dostluğa çevriləcək. Subay oğlanların bəxti açılacaq, nəqliyyat vasitəsində olarkən bir xanımla tanış olacaqsınız. Həmin xanım sizin yarınız olacaq və sizi dünyanın ən xoşbəxt insanı edəcək. Dolça. Əziz dolçalar, həftə dostlarınızla bağlı xəyal qırıqlığı ilə əlamətdar ola bilər. Bəli, həftəyə sosiallaşmaqla başlayırsınız, izdihamla əhatə olunmuşsunuz, ancaq o izdihamın içində olduğunuzu hiss etmədiyiniz bir yerdə olduğunuzu hiss edə bilərsiniz, ailənizdən gözlənilməz dəstək və sürprizlərlə qarşılaşa bilərsiniz. Dolça bürcündə işləmək və istehsal etmək üçün kariyerə və qazanc imkanları olacaq. Mübahisələrdən qaçmağa çalışın.
Bu həftənin birinci yarısında o qədər də asan olmayacaq. Ətrafınızdakılar açıq-aşkar şeyləri başa düşmür, hər şey lazım olduğundan tamamilə fərqli edirlər. Səbir və nəzakət tələb olunur. Xoşbəxtlikdən sizdə hər ikisi çoxdur. Bir çox problemləri başqalarından tamamilə fərqli şəkildə həll edirsiniz. Çox vaxt fikirləriniz təəccüb və heyranlığa səbəb olacaq. Sizə yardım etmək istəyən biri ilə dost ola bilərsiniz. Kimsə sizə kömək etmək istəyəcək. Bu, gözəl bir dostluğun başlanğıcı ola bilər. Önümüzdəki iki həftəlik müddətdə yeni layihələr üzərində çalışmaq istəyə bilərsiniz, lakin bundan heç kimə xəbər verməmək ən doğrusu olacaq. Mənəvi baxımdan özünüzü təzələyə bilərsiniz. Bu dönəmdə yalnız qalmaq ən yaxşısı olacaq. Romantik münasibətlərin başlanğıcını qeyd edəcək tanışlıqlar gözlənilir. Həftə sonu yaxınlaşdıqca gəlirlərdə gecikmələr və fasilələr ehtimalı yüksəkdir. Dostlarınız bu həftə sizdən borc istəyə bilər, geri dönməyəcəklərini nəzərə alaraq hərəkət etməlisiniz. Həftənin əvvəlində nə ilə məşğul olsanız da, unutmayın ki, tez bir zamanda uğur qazana bilməyəcəksiniz. Çətinliklər heç gözləmədiyiniz yerdə yarana bilər. Amma siz səbr etməli və əlbəttə ki, başladığınız işdən əl çəkməməlisiniz, çünki nəticəsi çox gözəl və uğurlu olacaq. Həftə sonu çoxdandır görmədiyiniz insanla qarşılaşacaqsınız. Bu görüş sizin üçün çox emosional keçəcək. Balıqlar. Hörmətli balıqlar, həftəyə iş və kariyerə həyatınızda tıxanmalara səbəb olan məsələləri həll etməklə başlayacaqsınız. Həftənin ilk günlərində özünüzü ifadə etməyə çalışarkən anlaşılmazlıqlarla qarşılaşa bilərsiniz. Biznesinizlə bağlı xəbərlər yanıltıcı ola bilər. Ona görə də bu həftə qərarlar verərkən daha diqqətli olmalısınız. Erkən oyanmağa dəyər, çünki həftənin ilk günləri çox uğurlu olacağını vəd edir. Boş yerə vaxt itirməyəcək, planlaşdırdığınızdan daha çoxunu etməyə vaxtınız olacaq. Bu zaman xoş görüşlər gözlənilir, darıxdığınız insanlarla ünsiyyət qurmaq imkanı yaranacaq. Nağd pul qəbzləri və hədiyyələr ehtimal olunur. Həftə çox yaxşı keçəcək. Köhnə tapışırıqlara qayıtmaq üçün də əla gündür. Bu həftə siz onları tez bir zamanda tamamlayacaqsınız. Axşam saatlarında qonaqları qəbul edə dostlarla görüşə bilərsiniz. Balıqlar üçün önümüzdəki iki həftə olduqca sosial keçəcək, yeni çevrələr üçün uyğun günlərdəsiniz, sosial məsuliyyət sahələrinə daha çox yönələ bilərsiniz, fəqət bu əsnada həddindən artığa qaçmamalısınız, çünki öhdəsindən gəlmək çətin ola bilər. Özünüzü passivləşdirərək müvəffəqiyyət əldə edə bilməzsiniz, heç kimin yanında darıxmayacaqsınız. İşinizlə bağlı dostlarınızla fikir mübadiləsi aparmaq, atacağınız addımlarda sizə dəstək olacaq. Bu yeni ay gəlirlərinizə müsbət təsir edəcək, bağladığınız müqavilələr və müqavilələr maliyyə məsələlərində özünüzü təhlükəsiz hiss etdirəcək. Bu həftədən etibarən səyahət planları qura və uzun müddət görmədiyiniz dostlarla görüşə bilərsiniz. Həftə şəxsi münasibətlər baxımından əlverişli olacaq. Köhnə tanışlarla və ruhən sizə yaxın olan digər insanlarla ünsiyyət üçün əlverişli zamandır. Uğur həftə içi sizi təqib edəcək, ən əsas da işsiz olanların bəxti açılacaq və onlar arzu etdikləri işə sahib olacaqlar. Mübahisə etdiyiniz insanlarla barışacaqsınız, dostlarınızın niyə belə hərəkət etdiyini başa düşəcəksiniz. Həftənin ikinci yarısı uğurlu olacaq, gələcəkdə həyata keçirmək istədiyiniz planlar üzərində işləyəcəksiniz.